Necəsən Nurlu ana? Sağ ol, mən yaxşıyam. Mən də istəyirəm ki, tamaşaçılarımızı salamlayım və bildirmək istəyirəm ki, telemekanın ən maraqlı verilişindən sizi salamlayırıq, dəyərli tamaşaçılar. Hər birinizi salamlayıram və bugün təbii ki, yeni bir layihə olmağına baxmayaraq, inşallah inanıram ki, artıq ölkədə səs-küyə səbəb olacaq. Niyə? Çünki maraqlı bir proqramdır. Yeni bir formatda həmkarım Nurlananın və Emilin təqdimatında dinləməyə dəyər Beyzin efirində bir gün harda? Gəncə şəhərində. Nurlanan, maraqlı olardı ki, Gəncəyə daxil olursa, Gəncənin silinməz bir tarixi var. Bəli. Ulu Nizami yurdunun adını daşıyır. Amma Bəli. Gəlin bir tarixə nəzər salaq. İlk olaraq Gəncəyə daxil olanda burada qala qapıları var. Elə gedək bir yeri oranı ziyarət edək, gözəllikləri görək və Gəncəni yaxından tanıyaq. Mən düşünürəm ki, bir çox tamaşaçılarımız var ki, məhz Gəncə haqqında elə də məlumatlı deyillər. Bu səbəbdən elə düzgün fikirdəsən ki, məhz Gəncə qala qapılarını təqdim edək, daha sonra isə ətraflı verilişdə izləyəcəklər. Bilənlər biləcək, bilməyənlər də bu efir vasitəsilə biləcək. Gəncə Azərbaycan ikinci böyük şəhəridir və silinməz bir tarixi var. Gəncə, gəlin bir nəzər salaq, çünki Gəncə gün-gündən gözəlləşir, abadalaşır. Gözəl bir şəhər, Ulu Nizami yurdu. Dəyərli tamaşaçılar, etdiyim araşdırmadan belə bir nəticəyə gəldim və məlumat topladım ki, Gəncə qala qapılarının məhz təməli 2012-ci ildən qoyuluqdur. 2014-cü ildə isə cənab prezident məhz Gəncə qala qapılarının açılışını edibdir. Və bura xüsusilə 7 mərtəbədən ibarətdir. Mənim üçün çox maraqlıdır. İstəyirəm ki, Emin, içəri daxil olaq və içəri ilə tanış olaq. Daxil olaq. The blue sky turns gray. Gəncə Dövlət Tarix Mədəniyyət Qorumunun yəni, hansı ki Gəncə Dövlət Tarix Mədəniyyət Qorumunun ərazisində bir neçə dəfə arxeoloji qazıntılar aparılıbdır və bunlar da arxeoloji qazıntılar nəticəsində tapılan eksponatlar, əşyalardır. Qəbristo abidələr, at şəklində olanlar var, qoz şəklində olanlar var. Döyüşçü və sərkərdələrin qəbrinin üzərinə qoyulur və hansı ki döyüşünün onun üzərində olan təsvirlər, şəkillər həmin döyüşünün maliyyətindən xəbər verir. Məsəl üçün, burada baxa bilərsiniz, ox şəkli, yay şəkli, qılınc şəkli var. Yəni, həmin döyüşünün yaxşı qılınc oynatması, ox atması... Mən istərdim bunu daha da yaxından göstərək. Baxın, burada həqiqətən də qılınc şəkilləri var, görürsünüz. Yəni, ox şəkli var və doğrudan da bunu gəlib canlı görməsəniz, həqiqətən də bilə bilməzsiniz. Mərtəbənin özəlliyi, gözəlliyi, bambaşqa adama xanım deyəcək özəlliyindən. Bu mərtəbə etnografiya bölməsi adlanır, yəni qalan 3-cü mərtəbəsi. Burada xalqın yəni adından da bəlli, gündəlik məişətdə istifadə etdikləri əşyalardır burada. Həm duluzçuluq, girdən hazırlanan qablar, saxsı qablar var, həm biskərliyə aid, həm də taxtadan hazırlanan eksponatlar var burada. Hansı haqqında yenə soruşacağız, mən ətraflı izah edərəm. Məsəl üçün, bir məlumatı verə bilərəm ki, görürsünüz, bunların rəng boyalı eksponatlardır, yəni saxsıdan olanların boyalılardır. Və 18-19-cu əsrə aiddir, yəni yaşları artıq 200-300 ilə yaxındır, ancaq rəngi, naxışı, boyası getməyib, yəni olduğu kimidir. Bunun səbəbi oldu ki, bunlar təbii boyalardan yəni hazırlanmışdır, təbii boyalar var ki, rənglər, yəni otlar, ağaç kökləri və s. Ona görə də uzun illər boyunca həmin boyalar yəni öz keyfiyyətini olduğu kimi saxlayır. Nə qədər müasirləşir də, müqədəşir də, müasirlə yanaşır, qədimin qorxanır, bəli. Bu özəllik ondadır. Minnətdar isə. Məhz Gəncəyə üst tutan, Gəncəyə səfər edən hər kəs ilk növbədə Gəncə qala qapıları haqqında məlumat əldə edib məhz bu abidə kompleksinə gəlməlidir. Nə üçün eləyir? Çünki fərqi yoxdur, Gəncəyə ilk dəfə gəlir, həmişə gəlir, amma Gəncə qala qapısına daxil olanda Gəncənin silinməz tarixini bilirsən və Gəncəni artıq bu anda kəşf edirsən, Gəncə də onun gözəlliyi gəlməyə və görməyə dəyər. Dəyər. Thank you.
həyəcanlı bir an, vaxt, məqam çatdı nəyə? Əsas məsələyə. Verilişin özəlliyinə. Gülana xanım, deyin görüm, bu bizim, gəlməyim, hansı tərəfini seçirsəm? Ön yoxsa arxa? Mən xəritə olan xəritəni seçirəm. Bəli, hər zaman seçimim xəritədir. Mən həyatda şanslıyam. Özünə inanırsan yoxsa şansa? Təbii ki, amma mən daha çox şansa inanırım. Niyə? Çünki bunu bir çox sınaqdan keçirmişəm və həqiqətən də şans mənim üçün çox uğurlu gəlibdir. Uğurlu şanslar əldə etmişəm. Deyirsən, gəlişin sənə düşər? Düşəcək. Və yes, wow. Bu dəfə şans məndən yanadı deyərdim. Gəncə sənə düşür. Mən heç də heçlənmirəm, kimiyindir. Mən həmişə həyatda şanslı olurum və udmaq, udmaq, məğul, qalim olmaq o qədər önəmli deyil oyunda. Bəli. Çünkü həyatda udmuyum. Xanımsan, təbii ki, bu sənə elə sadəcə şans üzünə gülsün. Emin, mən istərdim ki, tamaşaçılara da bir məlumat verək ki, xəritə mənə düşdüyünə görə, xəritənin özəlliyi nədir ki, bax, mən ona düşdüm. Hə, yəni xanımı sözünə bir qüvvət, özəlliyi odur ki, bugün xanım məhz qızın kartın sahibi oldu. Bu isə mənə qalan bu 50 manat. Bu 24 saat bir gün ərzində Gəncəni gəzəcəm. Amma elə bir gəzəcəm ki, cibimə uyğun olsun. Həm gəzərək, həm də az qalmayacağım. Amma neyin yək? Buna da şükür. Mən istəyirəm ki, kartımı da götürüm və dərhal gedim. Həm Gəncə ilə tanış olum, həm də əyləncəli anlar yaşayım. Bu onu deyir ki, lüks həyat bu xanımı gözləyir. Biz izləyim. Getdik. Dəyərli tamaşaçılar, mən artıq Nizamiyə Gəncə Ömərli rəsmə gəldim, çatdım. Bilirsiniz ki, Gəncə şəhəri Nizami yurdu olaraq bilinir. İstərdim ki, Nizami Gəncə Ömərli rəsminin filial müdürü ilə mən tanış olum və bizə məhz bu gözəl məkanda ətraflı məlumat verib bizi bir qədər maarifləndirsin. Bu ərazi Nizami Gəncəvinin öz dədə-baba yurdu olur. Nizami Gəncəvi bu ərazidə yaşayıb, burada yaradıb və burada öz dədə-baba yurdunda dəfn olunubdur. Dəfn olunduğu bu qəbir Sərdabə olub. Sərdabənin uca künbəzi, geniş aynəbəndi, güllü çiçəkli bağçası olub. Sərdabə il arasında pir kimi tanınırmış. İllər keçir, İskəndər Məmmüşin yazır ki, 1606-cı ildə hal-hazırda yaşadığımız Gəncə yaranır. Qəbir şəhərdən uzaq olur, biraz diqqətdən kənar olur. Yəni yeni Gəncə yaranandan sonra Nizami dəfn olunduğu bu ərazi, Şıx düzündə bu ərazi Sərdabə olur. Sərdabənin ətraf yanı olur şəhər qəbristanlığı. Elə bil ki, yeni Gəncə 1606-cı ildə yaranandan sonra qəbir şəhərdən biraz uzaq qalır. Bəli. Və Gəncəyə olan üsyanlar nəticəsində Sərdabə qismən dağılır. Hətta onu da deyim ki, İskəndər və Müşinin məlumatında ki, 1606-cı ildə yeni Gəncə yaranandan sonra gəldim Gəncənin, Sərdabənin də gözü tamamilə uzaq, 7 kilometr məsafə olur. Və Həmid Araslanın mənbəsində də var ki, ən gözəl Nizami şünası araşdırmacımız, Həmid Araslan yazır ki, 17-ci əsrdə Nizami Sərdabəsi bir vəkf olur. Buraya yığılan vəsait ətraf tərəfin kəsiblarına paylanırmış, bir xeyriyə uzağı. Kimi bura vəsait yığılırmış, ətraf tərəfi kəsiblarına paylanırmış. İllər keçir, Gəncəyə olan üsyanlar nəticəsində bəxt dediyim kimi Sərdabə qismən dağılır. Ancaq xalq yenə də Sərdabədən əl çəkmirlər. Nizami Sərdabəsini qoruyurlar. Dağılan tərəfi otla da olsa qoruyub saxlayırlar. 1947-ci ildə təbii daşdan məqbərə tikilir. 1981-ci ildə, iyunun 28-ci ildə Ulu Öndərimiz fərman verir ki, Nizami məqbərəsinin yenidən qurulması və Nizami Gəncəvinin miniatür əsərləri çap olunsun. Tək Azərbaycan dilində yox, başqa dillərdə çap olunsun. Bir çox dillərdə. Bəli, bütün dünyaya yayılsın. 1981-ci ildə Nizami Gəncəvinin miniatür əsərləri Ulu Öndərimizin qərarına görə çap olunur. İngilis dilində, Rus dilində, Yapon dilində çap olunur, dünyaya
paylanır və 1991-ci ildə UNESCO-nun xətti üzrə Nizami Gəncəvinin 850-li yubileyinə görə məqbərə tikilir. Həqiqətən də bizim tamaşaçılarımız artıq mən düşünürəm ki, bura gəlməsələr də, bu şəhəri görməsələr də məhz bu veriliş sayəsində və sizin sayənizdə xüsusi məlumatlar əldə etdilər. Bilməyənlər də artıq bildi və mən tövsiyə edirəm ki, elə Gəncəyə gələn hər kəs məhz burada olsun, buranı görsünlər. Çox minnətdaram sizə, var olun. Təşəkkürlər. Artıq Nizami məqbərəsində olduq, buranı gəzdik, gördük. Demək olar ki, lazım olan bütün məlumatları əldə etdik. Düşünürəm ki, hər kəs üçün də bol informasiya dolu bir gəzinti oldu bu. İstəyirəm ki, indi gedək növbəti çəkiliş edəcəyimiz məkanlara, oranı da gəzək, görək və artıq mən burayla sağollaşıram. Getdik. Gəncə şəhərindəyik. Gəncənin silinməz bir tarixi var. Azərbaycanın ikinci böyük bir şəhəridir. Elə ilk şəhərə daxil olanda mənim üçün maraqlıdır Xan bağı. Xan bağının da gözəl bir tarixi var. Bura elə gözəl bir parkdır ki, Gəncə sakinləri bura gəlirlər. Sizə səhər olsun, axşam olsun, havası təmizdir. Yəni dostlarla, kimsə ailəsinlə və yaxud da uşağınla gəlir, gözəl bu parkda gəzir, təmiz hava qəbul edir, həm də maraqlı vaxt keçirir. Elə biz də parka daxil olaq, parkı gəzək və eyni zamanda birlikdə bu parkın tarixinə nəzər salaq. Parkın təmizliyi çox yüksək səviyyədədir, yəni nəzarət, diqqət böyükdür. Bura xanın bağı olub. Və hal-hazırda Xan bağı kimi də tanınır və Gəncə sakinləri təbii ki, yay mövsümündə tez-tez gözəl hava qəbul etmək üçün məsələ birbaşa üst tuturlar Xan bağına. Eyni zamanda Gəncə şəhərinə gələn qonaqlarımız da maraqlı bu parkı görmək üçün elə iç daxil olurlar hara Xan bağına. Azərbaycan Respublikası multikulturalizm dövlət olduğu üçün bütün dini və dini abidələrə hörmətlə yanaşır. Gəldim Gəncənin ən çox tanınan küçəsinə. Cavad xan küçəsindəyəm mən bugün. Kiçik bir araşdırma etdim və əldə etdiyim məlumata görə bura şəhərin ən çox tanınan məkanlarından biridir. Yəni, ən çox tanınan küçədir deyərdim. Çox gözəl bir yerdir. Həqiqətən də bir çox burada mağazalar, restoranlar, kafələr mövcuddur. Və artıq baxdım ki, nahar vaxtıdır. Və deyərdim ki, nahardan biraz da keçir. Bu səbəbdən mən nahar etməliyəm. Təbii ki, kartım üzərimdədir. Kartımdan istifadə edərək mən gəldim Cavad xan küçəsində yerləşən Kalorit kafeyə. Kalorit kafe olduqca məşhur və gözəl bir yerdir dedilər və xüsusilə də ləziz təamları var. İstəyirəm elə çox vaxt itirmədən qaçım içəri. Sağ olun.
yumurtamı yudum, geldim və mən elə tartıb naharım hazırdır. İndi gidirəm, əyləşim masamda və gözəl ləziz təmlardan dadım. Bu cür möhtəşəm stolu məncə qaçırmaq olmaz. Amma bilirsiniz nə yadıma düşdü? Görəsən Emin nə yeyir, nə içir? Gözəl yeməkləri gördüm, bir anlıq gözümün önünə Emin gəldi ki, görəsən Emin nə yeyir? Amma neynəmək olar, bu dəfəki verilişdə bu cürdür. Mən istəyirəm ki, başlayım, gözəl, hərəsindən az-az dadacağım. Deyərdim ki, heç bir yerdə belə gözəl, ləziz göbələ şorbası yeməmişdim. O qədər acımışam ki, hazırda hər birini yeməyə hazıram. Deməli, mən ləziz şorbamla daddım, doydum. İndi istəyirəm ki, digər ləziz talma keçim. Çox sağ olun. Deyirlər, pizzanı heç vaxt çəngəllə, bıçaqla yeməzlər. Ona görə də mən əlimlə yeyəcəm pizzanı. Dostlar, mən indi Gəncə şəhərinin mərkəzində köhnə sabiq seçim tanıdığımız Nahalarda Çalıxan adlı adlanan bir insanların axımı çox olan bir yerdəyik, şəhərdəyik. Yəni, çox mərkəzi olan bir küçədə Cavad xan küçəsi adı adlanır, amma köhnə adlar isə Sabir küçəsi kimi deyilən bir maraqlı insanların çox axımı olan bir yerdə. Yəni, gəzintimiz davam edir. Gəncə şəhərinin hər bir yeri gözəldir. Gəzməklə insan doymur. Əsas o ki, şəhəri biz gəzərək seyr edirik və o gözəlliyi daha da canlı görürük. Şəhər gəzintimizə qısa bir fasilə verək, çünki vaxt nahar vaxtıdır, mən də acmışam. Acanda mən o, mən deyiləm, gözəl bir məkana gəldim dönərxana. Təbii ki, burada həm insanlarımız tək şəhərində gələn qonaqlarımız olsun, gəncə sakinləri olsun, ailəvi gözəl bir məkandır ki, burada gəlib istədiyin xörəkləri sifariş edə bilərsən. Gəncənin çörəyindən, gəncənin xörəklərindən, süfrəsindən söz yoxdur. Təbii ki, daxil olaq içəri. Gözəl bir məkana daxil olduq və təbii ki, burada çeşidlər çoxdur, amma hərəsi bir-birinə gözəl dadlıdır. Mən istəyədim ki, cibimə uyğun bir sifariş edeyim. Dönəriniz var, töyoxdur, malıdır. Bir dənə onda töyox dönəri və burada da bir sifariş edək. Bir ədəb kreçka və üstü qiymalıb. Bugün naharda nə yiyəcəyimi artıq sifariş verdim, o da cibimə uyğun olaraq. Çünki artıq mən bugün və sabah Gəncədə olacam. Mənim gecələməyim var, otelim var, gəzməyim var, digər məkanlar var ki, oraya getməliyəm. Onun üçün mənə ayrılan o məbləğə mən uyğun hərəkət etməliyəm ki, nə pulsuz qalım, nə az qalım. Amma bura gəldiyim məkanda gözəldir. Elə Gəncənin ən çox sevilən, deyilən bir məkandır ki, bura hər kəs gəlir, çünki buranın dönəri, buranın xörəkləri dadlı olur. Mən də gəldim bir baş çəkdim bura ki, naharımı məhz harada edim bu gözəl məkanda. Burada sifariş etdiyim xörəklər gəldi. Yəni, bura ən çox insanlar dönər üçün gəlirlər, düzmü bu məkana? Gəncə çörəyi, hər şey mükəmməldir. Sifarişlərim gəldisə, xörəyim hazırsa, mənə nuş olsun. Böyük bir şəhərdir. Təbii ki, onu insan gəzərsən, hiss eləmirsən. Amma oturarsan, artıq hiss edirsən ki, mən yorulmuşam. Elə doğrudan da naharı, bax, elə bu məkana gəldimsə, gözəl də bu dönərin dadından dadmalıyam. Hə, yemək yedi. Təbii ki, indi vaxt nə indi? Hesabın ödənmək 7 manat.
pis deyil, 7 manatlıq, yəni bugün nahar yeməyim yaxşıdır. Hələ təbii gedəsi yerlərim çoxdur, Gəncəni gəzməliyəm. Eyni zamanda Gəncəyə gələsən, Hakikəmin kütləsinə getməyəsən, bu bir günah olar. Çünki orada görə bir göl kütləsi verirlər, mikrofonun adını adamalıyam. Çox sağ olun, işiniz aman olsun. Bəli dostlar, şimdi şəhər gəzimizə start verək, davam edir proqramımız. Bir çox yerlər var ki, biz hal-hazırda Gəncə şəhərində gəzməliyik və gəlin bir yerdə Gəncəni seyr edək. Bura gözəl bir ziyarətgahdır. İstəyirəm çox vaxt itirmədən mən kəlağımı götürüm və içəri daxil olum. Xalqımız üçün, gözəl vətənimiz üçün bir dua edim. Sən özün xalqımızı qoru, sən özün Azərbaycanı qoru, sən özün müzəffər Ali Baş Komandamızı qoru, sən özün ordumuzu qoru, ya Rəbbi. Düşünürəm ki, hava qaralmamış, gecələmək üçün mənə bir cibimə uyğun bir yer tapıram. Gəncədə təbii ki, otellər çoxdur, amma o mənim cibimə uyğun deyil. Amma mən ən gözəl düşündüm və mənə belə bir qərar gəldim ki, xalça bir posya adlı bir gecələmək üçün yeri var ki, mən içəri daxil olum, qiymətlə tanış olum, cibimə uyğun olarsa, təbii ki, məhz elə bugün Gəncədə gecələmək üçün burada qalacağım. Grand Hostel 3 mərtəbədən ibarətdir. Elə 3-cü mərtəbədə hostel kimi fəaliyyət göstərir. Hostel haqqında bir tanış olaq. Salam əleyküm. Çox sağ olun. Biz Gəncəyə bir günlük qonaq gəlmişik və təbii ki, mən Gəncəni gəzməliyəm. Amma cibimə uyğun olaraq mən gecələmək üçün elə məhz bu Grand Hostel seçdim. Qiymətlərlə tanış olardıq. Müəllim, bizdə bir nəfər üçün 15 manat ödəyəcəksiniz, bir nəfər yer üçün. Bir otağı yəni sizə biləcək 15 manat deyəcəksiniz. Məsələn, neçə manatdan başlanır burada bir gecəmiz? Bizdə otaqlar 4 nəfərlik var, 3 nəfərlik var, 2 nəfərlik var. Biz sizə 2 nəfərlik otağı biləcək, yəni tək bir orada qala bilərsiniz. Baxa bilərik? Üsal Gəncəlisən? Bəli, bəli. Neçə yaşın var? 27. Neçə ildir bu otel Gəncədə fəaliyyət göstərir? 4 ilə yaxın. Aha, gəldik əsas otağıma. Gözəldir. Artıq burada stol su da var.
çay istəsə, Gəncə suyuyla, Gəncə çayının dalından da çay içəcəyik. Baxaq. Və dediyim kimi çox gözəl təmiz bir otaq. Nə lazımsa burada hər şey var. Otağı mən bəyəndim. Hər şey mükəmməldir. Təbii ki mən bəyəndim. Amma əsas məsələ gedək qiymətlər razılaşaq və danışaq. Mən gəlim öz istirahətimi edim. Buyurun. Əsas məsələ gəlir. İndi neçə manat oldu? Razılaşdıq biz sizdən. 15 manat. Bir gecələmək. Təbii ki sənədlər. Bu da 15 manat. Mən otağıma daxil olum. Biraz istirahat edim. Amma təbii ki Gəncənin çox gəzməli yerləri var ki, onu birazdan gəzib sizə təqdim edəcəm. Özümə uyğun çox gözəl bir otaq əldə elədim. Və indi deyirlər, biraz da istirahat edim. Amma axşama, axşam düşməmiş vaxtım azdır. Gəncə şəhərini gəzməliyəm. Eyni zamanda Gəncəyə gələsən, Hacıkən, göz-gözü görməyəsən. Oranın kəfəsi çox gözəldir, havası gözəldir. Və vaxt itirmədən mən artıq geyim, dəyişim, sportlu geyimdə olum ki, gəzinti üçün daha mənim rahat olsun. Money talks, money shouts, don't take much to hear. Like it or not, you need a lot if you're gonna make a life down here. Hey, money talks, money spits, makes its presence felt. Wanna be broke? This is no joke when you're dealing with the card you're dealt. Tamam, hoş geldik. Mənə otaq lazım idi qalmaq üçün, təbii ki. Bəli. Qaydalara riayət edirik. Buyurun, bu mənim COVID pasportum. Bu isə şəxsi vəsiqəm. Get rich fast. That's the game right now. Profit is all. Well, this is my call. Baby, won't you let me show you how? Çok güzel otaktı. Burada həqiqətən istirahət etmək olar. Yoruldum. Hələ sən indi qalmağa yer tapdı. Mən öz otağımdan, atelimdən çox məmnunum. Qardaş, qiyməti sizə 10 manat dedi, amma o 3 manat. 7 manat razılaşdı. Necə deyirlər, yolcu yolu gələk. Birbaşa Hacıkən. Mən hal-hazırda haradayam? Gəncə şəhərindən birbaşa gəldim Hacıkən kəsəbəsinə. Gəncə şəhərinə gələsən, Hacıkənti görməyəsən. Bu mənim üçün bir qəbahət olar. Və Gəncə şəhərinə gələn qohumumuz birbaşa gəlirlər. Bura Hacıkəntin gözəlliyi, özəlliyi odur ki, çox gözəl bir mənzərəlidir. Dağları, meşəsi, havası, suyu. Burada göl kətəsi bişirib verirlər və insanlar bu Hacıkənti gəzərək çox gözəl istirahat edirlər. Elə mən də istəyirəm ki, istirahətimə daha da bir rəng qatam. Gözəl bir istirahat edəm. Gəzintim davam edir. Mən hal-hazırda Gəncə şəhəri Hacıkənti gəzintisindəyəm. Biz izləyək. Deyirəm, elə gəlmişsən, özüm də bir selfie elim çəkim. Xatirə qalsın bu bir foto. İndi Hacıkəndə gələsəm, kətə yeməyəsəm, gözəl təbiətdə
hər şey dadlı olur. İnsanın iştahı daha da çoxalır. Enerji yüksəkdir. Çünki elə gözəl bir yerə gəlmişəm ki, hər kəs buranı sevir. Bura, haradır bura? Haçkənd kəsəbəsindəyik. Salam xala, necəsiniz? Sizi tanıyaq. Adınız? Adım Mahirə. Mahirə xanım. Neçə ildir bax bu işlə məşğulsunuz? Kətə hazırlayırsınız, görkədəsiniz. 7 ildir, maşallah. Bərəkətli olsun. Çox sağ olun. Tələbat çox olar. Bəli. Yəni bu bura qəsəbə, Hacıqət qəsəbəsindən gələn qonaqlarımız mütləq kətə təbii bir açıq havada. Biz də burada əyləşək. Gözəl bizə bir çay hazırlayasınız. Bura baxan varsa da deyin, gözəl bir əyləşim. Aha. Tamam. Əyləşim gözəl bir yerdə. Birazdan samavar çayı mürəbbəylə bəhbəh. Bir də görkədəsi. Hala hal-hazırda hazırlayır. Mən isə onu seyr edirəm. Amma seyr edirəkən də eyni zamanda mən şəkil də çəkim. Gözəl bir mənzərədə. Gözəl də bir rəsim. Elə deyirəm, gəlmişəm, fürsətdən istifadə edim. Elə vaxt itirməmiş. Neyniyim? Elə şam yeməyində elə burada etsəm yaxşı olar. Elə qardaş, elə burada gözəl Haçkənddə. Göl kətəsindən yiyib, çaydan, mürəbbədən ilə hər şey yaxşı olar. Təbii ki, bugün necə lazımdır, gəzdim hər yeri Gəncə şəhərinin, hal-hazırda Haçkənddəyəm. Gözəl samavar çayı, mürəbbəmiz və kətəmiz də hazırlanır. Bu da mənim üçün şam yeməyi olacaq. Təbii ki, axırda hesabı da öyrənəcəm. Yəni ki, cibimə uyğun olar. Nə edək, mənə nuş olsun. Xalamız kətəmizi gətirir, kətə artıq yağlandı. Əllərinizə sağlıq, çox sağ olun. Bu da mənim artıq düşündüyüm və dilimə uyğun olaraq bu şam yeməkdir. Haçkənd kətəsində göy kətə, mürəbbəli samavar çayı. İndi əsas məbləği deyim, 1 manat 50 qəpik yağlı kətə, 3 manat mürəbbəli çay. Bu da eləyir 4 manat 50 qəpik. Pis deyil. Yaxşıdır mənim üçün. Zib məhv oldu. Şimdi mən pula qənaət etmək üçün taksidən istifadə etmirəm. Çox xərcim çıxmasın. Amma burada dayanıram. Təbii ki, yoldan keçən bir avtomobili saxlayacağım. Üzü Gəncəyə. Mən hazıram və rahat geyimlərimi geyindim. İndi isə düşünürəm ki, gedim mən. Biraz Gəncə şəhərində tanış olum, görüm nələr var, nələr yox bu şəhərdə. Mənim üçün çox maraqlıdır. Vaxt itirmədən artıq baxaram ki, qaranlıq düşəcək birazdan və bu səbəbdən istəyirəm ki, biraz gəzinti edeyim, daha sonra da gəlim. Tamaşaçılar, gəzintim davam edir, möhtəşəm istirahət edirəm mən və həqiqətən istirahətimdən hazırda çox böyük bir zövq alıram. Çünki hazırda mən haradayam, bir səs bura Qafqazın ən böyük parkı olan Heydər Əliyev parkıdır. Bəli, gördüyünüz arxamda yerləşən məhz bu park Heydər Əliyev parkıdır. Aldığım məlumata görə o qədər böyük, geniş ərazisi var ki, bu parkın gəzməklə bitirmək mümkün deyil. Hətta əyləncəli məkanları da var burada, bir-biri gəzib hər birini görəcək sizlə. Qeyd etmək istəyirəm ki, Gəncə şəhərində yenicə fəaliyyətə başlayan Gəncə regional asan xidməti var və bu yaxınlarda bildiyimə görə açılışı olubdur.
istənilən bir vətəndaş təbii ki, ora müraciət edə bilər. Eyni zamanda da məhz bu parkın yaxınlığında yerləşir həmin regional asan xidmət. Həmçinin Gəncə stadionu da fəaliyyətə başladı və məhz gördüyünüz bu hissədə yerləşir. İstəyirəm çox uzatmadan keçək elə parkın gəzintisinə və parkın ətrafı tanış olaq. İnanın ki, buranın havası möhtəşəmdir. O qədər gözəl təmiz hava var ki, mən çox zövq aldım buradan və gedirəm parkı gəzməyə. İnanın ki, burada velosiped gördüm. Mən istəyirəm ki, uşaqlığımı yada salım və uşaqlıq xatirələrimə geri qayıdım. İndi gedəcəyim yerə cimmə uyğun olaraq ictimai nəqliyyatdan istifadə edirəm. Qırxdöş günü vətən müharibəsində Ermənin vandalizmin Gəncə şəhərində törətdiyi terror hadisələri göz qabağındadır. Mən də bu yerim gəlib görməyə, ziyarət etməyə borc bildim. Gecə gəzintim davam eləyir. Hörmətli tamaşaçılar, bura olduqca gözəl bir şəhərdir və hazırda yerləşdiyim məhz bu məkan olduqca məşhur bir məkandır. Şəhərin dörd tərəfi deyərdim ki, gəzməli və görməli yerlərdən bir məkan sırasındadır. Xüsusilə də burada nələr yerləşir, onları da bildirim sizə. Gəncə Şah Abbas məscidi yerləşir, daha sonra yerləşir Cavad xan türbəsi. Hər birini gəzəcəyik, hər birini görəcəyik. Azərbaycanın hər bir yeri gözəldir. Gəncənin özəlliyi gözəli bambaşqadır. Bura gələnlər hər kəs bilir və hər kəs deyir. Təbii ki, mən də elə istədim ki, Gəncənin gözəlliyini bir daha canlı görüm, seyr edim. Gəncə Ulu Nizami yurdu və təbii ki, günü-gündən gözəlləşir, abazlanır. Amma bugün mənim Gəncə maceram çox maraqlı oldu. Çünki Gəncə o qədər gözəlləşir ki, insan gecə-gündüz gəzsən də, yorulsam da, amma Gəncənin gözəlliyindən doymaq olmur. Gecə darıxdım, dedim gəlim hara, Gəncə Park Bulvara. Gözəl bir havada, elə istirahətim yaxşı xoş olsun. Elə əhval-ruhiyyəm də yaxşıdır, elə gəlmişəmsə, demək, hər yeri gəzməliyəm və görməliyəm. We'll be right back.
Bəli. 100% səkdir. 100% Qorxdum. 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 Möhtəşəm bu bura. Deməli, buranın bir qaydası var ki, bura daxil olanda mütləq şəkildə sənin parolin olmalıdır. Yəni, giriş kodun belə deyək də, sən o kodu deməsən, sənə içəri daxil etmirlər. Mən də elə düşündüm ki, məhz Azərbaycana aid olaraq mən Şuşanı bildirim, bölgəmizi bildirim və sağ olsunlar mənə daxil etdilər içəri. Bildirərdim ki, çox gözəldir şəhərdə, demək olar ki, Gəncə şəhərində bir nömrəli məkan kimi mən artıq bunu özümdə qeyd etdim və çox gözəldir. Buranın ən çox ləzzət təmları nələr bilsən, mən istəyirəm ki, masanı doldurasınız. Olar. Çox sağ olun. Gəncədə bugün o qədər ləziz təmlardan daddım ki, ən gözəl yeməkləri daddım demək olar ki. Və gördüyünüz bu süfrədə Gəncənin ən məşhur salatlarından tutmuş ən məşhur yeməkləri var idi. Hər birini daddım, hər birinə xüsusi zövq aldım və mən düşünürəm ki, bugünü artıq mən istirahətimi yekunlaşdırım və yollanım biraz dincəlim və təşəkkür eləmək istəyirəm. Xüsusilə də ki, Gəncədə olan bax bu cür gözəl, necə deyərlər, qonaqpərvərliyə, insanları, məkanı çox gözəldir. Düşünürəm ki, bugünlük yetərlidir bu qədər gəzməyim. Getdim, haralarla tanış oldum bir bilsəz. Gəncədə o qədər gözəl, maraqlı yerlər var ki, həqiqətən də düşünməzdim ki, belə maraqlı, gəzməli, görməli yerlər var. Hətta onu deyərdim ki, insanlar o qədər qonaqpərvərdir ki, hara gedirsən, hamının diqqətini çəkir ki, görəsən, neynir bu xanım, kimdir, turisti, haradan gəlib və həqiqətən də çox maraqlı bir gün keçirərək əyləncəli zaman oldu mənim üçün. İndi isə düşünürəm ki, artıq əynimi dəyişim, rahat bir geyim geyinim və yatım. Çünki artıq gecə saatıdır, yatmaq zamanıdır. Bəli dostlar, Gəncədən çox böyük zövq aldım, baxmayaraq yorulmuşam, amma demək olar ki, gəzdim. Necə lazımsa görməli yerlərdə getdim və çox maraqlı bir an, gün yaşadım. Hər kəsə tövsiyə edərdim, Gəncə şəhərinə gəlin, gəzməli yerlər çoxdur. Mən isə necə deyirlər, indi vaxt zaman istirahətimdir. İstirahət edim ki, sabah həmkarım
Nurlan xanımla görüşməliyik. Və budur, artıq mən oyanmışam, səhər açılıbdır, çox gözəl dincəldim, otaq isə mükəmməl idi deyərdim sizə. Rahat istirahətimi etdim, yerim çox gözəl idi. Bu aralar ərzində emini düşünmədim, yox, emini düşündüm həqiqətən də ki, görəsən harada qaldı, necə istirahət etdi. Doğrusu istəyirdim ki, zəng edəm, amma dedim, yox, mən zəng edib ona şəkillər göndərsəm, deyəcək, Nurlana lüks bir həyat yaşayır. Mən isə bir qədər kasıb. Ona görə dedim, zəng etməyim. Onsuz da bugün ondan görüşəcək də, bugün Gəncə səfərimiz başa çatır. Məhz ona görə də mən artıq səhər yeməyini yiyəcəm, daha sonra da gedəcəm evinin yanına. O təəssüratlarını bölüşsün, mən də öz təəssüratlarımı bölüşüm. Bilirsiniz ki, Gəncə çörəyi çox məşhurdur, xüsusilə də təndiri. Gəncəyə gələn hər kəs, qonaqlar mütləq Gəncə təndirindən yeməlidir. Çünki bunun özünün xüsusi hazırlanma qaydası və həqiqətən də xüsusi bir tamı var. Ləzzətlidir, doğrudan da. Onu da qeyd etmək istəyirəm ki, hazırda yediyim bax bu təndirdə, xüsusilə Gəncə təndiridir, çox gözəldir. Əsl deyərdim ki, səhər yeməyidir. Heç mən belə səhər yeməyi yeməmişdim. Menünü bir zəhmət olmasa gətirdiniz. Səhər-səhər durmuşsa, Gəncənin gözəl xörəkləri olur, təbii ki. Səhər yeməyi də çox dadlı səhərdir. İlk olaraq bizə sərdişi, kimsə peynir olsun, yumurta olsun. Gəncənin adını, onun gözəl bir burada qulluq var. Bu da mənim üçün səhər yeməyidir. Cimmə uyğun olaraq. Elə Gəncəyə gələsən, paxlava yeməyəsən, Gəncə çay içməyəsən. Amma biz təbii ki, bugün paxlava yeməsək, amma Gəncənin müəyyən gözəl xörəklərinin dadından dadlıq. Çünki hər kəs öz cibinə uyğun hərəkət etməlidir. Necə deyərlər, müş olsun, sabahımız xeyirli olsun. Artıq biz səhər yeməyə gedirik, vaxt təbii ki, hesabındır. 4 manat, çox gözəl, ucuz. Hə, necə deyirlər, yolçu yoluna gələk. Bəli, Gəncə macramımız, bax, elə burada sona bitdi. Həmkarım Nurlan xanımın yanına gedirəm. Bizi izləməkdə davam edin. Emin, necə keçdi gəzintin? Məndə pis olmadı. Səndə bəs necə? Məndə möhtəşəm oldu. Deyərdim ki, hələ mən belə istirahət edib, əyləncəli zaman keçirib, bu qədər gəzməmişdim. Razılıq edərsən də, maşallah. Şansın üzmə güldür. Qızıl qar səndə, lüks həyat səndə. Gəncəni bilirəm ki, necə var gəzdim. Həqiqətən də çox gözəl gəzdim və Gəncə haqqında olan təəssüratlarım daha da böyüdü. Bu yadda daha qalan oldu. Yadda qalan oldu, silinməz oldu və o qədər məlumatlar əldə etdim ki, həqiqətən onu demək istəyirəm ki, bu verilişdə bir çox tamaşaçılar, hətta bir çox yox, hər kəs maariflənəcək. Çünki o qədər maraqlı yerlər kəşf elədim, Gəncənin qədim tarixi ilə tanış oldum, qeyri-adi məkanlar tanıdım, çox gözəl yerlərdə istirahət etdim. Belə deyək onda, gəzərək həm də öyrəndim. Həm gəzdim, həm öyrəndim, bəli. Maşallah, buna deyirlər, bir güllədə iki quş. Əlbəttə. Mən də pis istirahət etmədim, hətta 50 manatda mən deyərim ki, hamısını xərcləmədim, hətta 50 manatdan pul da qaldı. Yəni, düzü, yaxşı gəzdim Gəncəni, Göygölü, Hacıkənd qəsəbəsini. Kətəyə kimi gedim, samavar çayına kimi içdim mürəbbə ilə. Necə lazımsa, yəni mən də Gəncənin tarixinə nəzər saldım, gəzməli, görməli yerlərinə getdim, bir yerdə seyr etdik. Amma mənə dedilər ki, Gəncəyə gələn ilk olaraq məhz Gəncə haqqında təəssüratları öyrənib, Gəncəni tanıyıb, kəşf etməlidir və daha sonra mənə dedilər ki, məhz Gəncə çayı, Gəncə kətəsi bunlar yeyilməlidir. Amma mən bildirdim ki, təəssüflər olsun ki, bu dəfə şans
Emindən gəlin oldum. Məhz Gəncəyə aid olan gözəl ləziz təamları Emin dadı. Gəncənin adı gəlin Gəncə paxlavası, Gəncə dövrası, göyü təndiri. Bilmirəm, sən ondan da bundan dadıdın və yox, amma Gəncənin özəlliyi də simvolu oldu. Dada bilmədim. Yəni, inşallah növbəti görüşdə olar. Bəlkə o şans mənə düşər, o lüks həyat yaşamaq. Onda mən onların dadından mütləq dadacağım. Neyniyək, deyir, hər işin baxsanızı varsa sonluğun olmalıdır. Biz elə bu bir gün bizə ayrılan efir vaxtı elə burada sizinlə sağollaşaq ki, gələn həftə hansı bölgədə olacaq, bunu təbii ki, gedişata biləcəyik. Bəli, mən də istəyirəm ki, bizi izləyən hər bir tamaşaçımıza xüsusi təşəkkürümü bildirim. Həqiqətən də bu veriliş, bu buraxılış olduqca maraqlı oldu. İlk başda bildirdiyim kimi, Telemekanın ən maraqlı verilişidir. Həqiqətən də burada biri-birindən fərqli və gözəl yerləri kəşf edirik. Xüsusilə də insan mariflənir. Mən istəyirəm ki, hər kəs məhz verilişin dəqiqəsini, gününü xüsusi nəzərində saxlasın. Çünki bu veriliş olduqca maraqlıdır. Həm mariflənəcəksiniz, həm əylənəcəksiniz bizimlə. Təşəkkür edirəm. Növbəti buraxılışda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Allah amanda.